Salam, idman haberleriyle tanış olun. FIFA Rusya ve Qatar'da keçiriləcək dünya çempionatları barədə yekun qərarını verib. FIFA bu barədə bəyanat yayıb. Bəyanatda deyilir ki, Rusya ve Qatar 2018 ve 2022-ci illərdə ev sahibliyi edəcəkləri dünya çempionatından məhrum edilməyəcəklər. FIFA Rusya ve Qatar'ın dünya çempionatlarına ev sahibliyinin ləğv edilməsinə əsas görmür. Mövcud ekspert rəyləri və faktlara söykənərək bildirilir ki, FIFA'nın Rusya və Qətərin dünya çempionatına ev sahibliyi etmək hüququnu ləğv etməyə heç bir qanuni əsası yoxdur. FIFA səlahiyyətlisi Dominiko Skala verdiyi açıqlamada korrupsiya halları sübuta yetiriləcəyi təqdirdə Rusya və Qətərin ev sahibliyi edəcəkləri dünya çempionatından məhrum edilə biləcəyini demişdi.